Arxa plan şəklin və yaxud da ki, rəngin etiket içərisində necə hərəkət edəcəyini idarə etmək üçün CSS-də background attachment xüsusiyyətindən istifadə olunur. Index.html-də div konteyneri içərisində bu şəkildə paragraflarım vardır və bir də klassı image olan div etiketim vardır ki, bunun da içərisində hər hansısa bir dəyər yoxdur. Gəlirəm burada style.css-ə. Baxın, body'nin içərisinə, yəni body HTML olan etiket içərisinə gəlib burada background image URL image folder altında image 1-i bu şəkildə verirəm. Bu hal-hazırda belə bir formatda gəldi. Gəlib background repeat no repeat yazdığım zaman bu şəkildə görünəcəkdir. Yəni hərflər şəklin arxasında bəzi bir qismi qalmadı. Gəlib daha sonra background size power verdiyimiz zaman artıq istədiyimiz formatı alırıq və gəlib background position center yazırıq. Aha, bu şəkildə ortalanmış oldu. Gəlib burada background attachment scroll yazdığım zaman bu default olaraq bu şəkildə görünəcəkdir. Gəlib fixed verdiyimiz zaman bu şəkil artıq bərkidildi və mən bunu hərəkət etdirdiyim zaman da belə deyək, background image scroll'la bir yerdə hərəkət etmiş olacaqdır. Ancaq real layihələrdə background attachment boş bir etiket içərisində istifadə olunur. Gəlib burada klassı image olanı seçirəm və bu yazdıqlarımızı burada tətbiq edirəm. Və gəlib buna da vid olaraq 100% hündürlük olaraq 200 piksel verək və kodlarımızı səliqəli hala salaq. Tamam. Və scroll'la hərəkət etdiyim zaman baxın, arxa plan şəkildə scroll'la bir yerdə hərəkət etmiş olacaqdır. Bu da gözəl bir görünüş yaradacaqdır. Mən gəlib burada fixed verməsəydim, bu normal olaraq şəkil formatında görünəcəkdir. Bunu yorumdan çıxardıram, bunu yorumdan çıxardıram və bu şəkildə gözəl bir görünüş əldə etdik. Bu dərsimizdən də bu qədər. Gələn növbət dərsimizdə görüşənə qədər hələlik.